Gözde oğruyla aparırlar. Burada gözlüyorlar şoku. Necə qiymətləndirirsiniz həbsi? Əlbəttə ki, bu hər kəsə aydındır ki, Xədicə İsmayılın həbsi sırf onun siyasi fəaliyyəti ilə bağlıdır və bu birbaşa hakim ailənin biznesinin, onların korrupsiya əməllərinin ifşa olmasından bağlıdır. Necə qiymətləndirirsiniz? Necə qiymətləndirəcəm? Növbəti repressiya addımıdır. Xədicə İsmayılova bir partiyanın, bir böyük siyasi institutun görəcəyi işlərdən də çox iş görüb bu ölkə üçün. O ana araşdırmalarına görə zaten gözlənilən idi bu təqiblər. İndi də şər böhtan maşınını işə salıb rejim və böhtan atır sadəcə olaraq. Bu sosial şəbəkələrdə yazıldığı kimi Ramiz Mehdiyevin sonuncu məqaləsinin icrasıdır. Azərbaycan xalqının mənafeyi uğrunda mübarizə aparanları 5-ci kolon adlandırırlar, amma 5-ci kolonun nümayəndələri Azərbaycanın azad jurnalistlərini bu qaydada həbs etdirir. Azərbaycan gəncliyi, Azərbaycan insanı bundan ümidsizliyə qapılmamalıdır. Bu birinci həbs deyil, sonuncu da olmaya bilər, amma bu bizi yolumuzdan döndərməməlidir.